Bunların marağı ölkə əhalisinin daha yaxşı yaşamasını təmin etmək yox. Daha firavan yaşamasını təmin etmək yox. Deyək ki, daha çox qazanc əldə etməsini təşkil etmək yox. Əksinə, bu insanlardan daha çox deməli, pul yığmaqdır. Suyun qiymətinin 2 dəfə artılmasına baxmayaraq, ay sonunda gələn qiymətlər əvvəlkindən 4 dəfə çox olur. Bu barədə Kanal 13-ə müsahibəsi zamanı Milli Şura Koordinasiya Mərkəzinin üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli danışıb. Onun fikrincə, qiymətlərin artırılması ilə yanaşı, quraşdırılan yeni sayğaclar da normal qaydada işləmir. Buna misal kimi, son olaraq dəyişdirilən smart kart tipli qaz sayğaclarını göstərən ekspert bunun insanlardan pul yığmaq kimi qiymətləndirib. Kifayət qədər adamlar var ki, onların sudan az istifadə etdikləri halda bilirlər ki, indi suyun qiyməti bahalaşıb, ona görə çalışırlar qənaət etsinlər. Yəni, bir var keçən ilkindən fərqli olaraq, indi qiymət artıb deyin, 2 dəfə artsın. Özdə deyirlər, baxmayaraq ki, hava istidir, yenə çalışırıq ki, bir o qədər deyək ki, sudan istifadə etmək. 4 dəfə, 5 dəfə artıb. Yəni, onlara siz deyən kimi qəbiz gəlir, 4-5 dəfə artıb. Mənim özüm sudan qənaətdən istifadə edirəm. Və hesablayırdım ki, keçən ilə nisbətən qiymət 2 dəfə artıb, 2 dəfə artıb mən ödəməli olacaq. 3-4 dəfə artıq ödəyir. Yəni, yalnız o deyil, bunlar ümumiyyətlə son vaxtlar indi deməli, qaz sayğacını da dəyişirlər. Bir var kartdan istifadə edirlər, yəqin xatırlayırsınız. Və hamı da razılaşmışdı ki, kartla daha düzgün deməli, o ölçü aparılır və ona uyğun da ödəniş edirlər. İndi o kartdan istifadə olan sayğac ləğv edilir. Onun əvəzində mexaniki sayğac quraşdırılır və o mexaniki sayğacda həmin o istehlakçılar deyir ki, o qaz istehlakçılar, onlar pul çatdıra bilmirlər. 4-5 dəfə çox deməli, onlara qaz pulu hesablanır. Hökumət bilirsiniz, fənd düşünür. Hansı yolla əhalidə olan pulu, hətta olmayan pulu belə geri alsın. Bəs o iqtisadiyyatı deməli, necə kiçiltmək olar? Əhalidəki olan pulu necə geri yığmaq lazımdır? Onun fəndini düşünün. Deməli, bir yandan enerji daşıyıcılarının qiymətini bağlaşdırırlar ki, o yolla o pulu əhalidən alsınlar, geri alsınlar. Digər tərəfdən, deməli, o suyun qiymətinin artımı, ondan sonra süni olaraq bu xüsusi sayğacıların quraşdırılaraq daha çox əhalidən pul yığmağı demək olar ki, düşünürlər. Təəssüflər olsun ki, bunu da həyata keçirə bilirlər. Bunların marağı ölkə əhalisinin daha yaxşı yaşamasını təmin etmək yox. Daha firavan yaşamasını təmin etmək yox. Deyək ki, daha çox qazanc əldə etməsini təşkil etmək yox. Əksinə, bu insanlardan daha çox deməli, pul yığmaq.